Ermənistanın paytaxtı Yerevanın Azadlıq Meydanında müxalifatın əvvəlcədən planlaşdırılan mitingi baş tutub. Xəbər veririk ki, məlumatı Ermənistan kütləvi informasiya vasitələri yayıb. Bildirilib ki, polis bir neçə aksiya iştirakçılarını saxlayıb. Etirazçılar Ermənistanın başnaziri Nikol Paşinyanın istifasını tələb ediblər. Xatırladaq ki, Ermənistan müxalifatı noyabrın 10-da 2020-ci il tarixində Qarabağ üzrə Azərbaycan Prezidenti Cənab İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın başnaziri Nikol Paşinyan arasında imzalanan üçtərəfli razılaşmaya etiraz aksiyası keçirir.